İmam Sadiq buyurur: Qiyamətdə zülmət hər yanı bürüyüb. Nanəlilər qiyamətdə olanlar ki, bu zülməti Allah bizdən götür. Hələ cəhənnəmə gedib çıxmayıblar, nəcənnət yoxdur, qiyamətin səhnəsidir. Dey, bir də onu görürlər ki, nurani simalar gəlir. Çox nuranidirlər. Onlar gələndə dey, bunlar baxırlar, görürlər onların üzündən nur yağır. Bə də dillər bunlar kimdir? Mələklərə sual verirlər. Bunlar peyğəmbərlərdir, deyirlər, yox. Bunlar mələklərdir, deyirlər, yox. Bunlar şəhidlərdir, deyirlər, yox. Bəs kimdir? Cavab verirlər, deyirlər ki, özlərindən soruşun, da kimsiniz. Bunlar üzlərini tutur ki, siz kimsiniz? Onlar cavab verir ki, biz peyğəmbərin nəslindən olanıq və Aləmləslamın həqiqi tərəftarlarıyı. Odu ki üzümüzə nuranət var. Həqiqi tərəftarlar söhbət gedir. Ha? Həqiqətən Aləmləslamın ayaq qoyduğu yerə ayaq qoyandan söhbət gedir. İndi bular belədir gör peyğəmbərlərdə nə qədər nuranət var, imamlarda nə qədər nuranət var.